Ermənistan tərəfindən güya Azərbaycan ordusunun mülki əhalini, obyektləri və infrastrukturu hədəfə alması barədə yayılan məlumatlar həqiqəti əks etdirmir. Bunların hamısı Ermənistan tərəfindən yaydığı növbəti dezinformasiyadır. Ermənistanın təxribatlarına cavab olaraq əks tədbirlər lokal xarakter daşıyır və atəş nöqtəsi olan legitim hərbi hədəflərə qarşı yönəldilir. Cavab tədbirləri kiçik miqyaslı və hədəflənmiş xarakter daşıyaraq Azərbaycan sərhədlərinin təhlükəsizliyini təmin etmək və Ermənistanın təxribatlarına son qoymaq məqsədi daşıyır. Xatırladıram ki, mülki obyektlərin və günahsız insanların hədəfə alınması Ermənistan silahlı qüvvələrinin tətbiq etdiyi standart bir metoddur. 30 illik işğal dövründə və 44 günlük vətən müharibəsi dövründə məhz Ermənistan tərəfi ballistik raketlər və kasetli bombalarla qəsdən və məqsədyönlü şəkildə Azərbaycan şəhərlərini və mülki əhalini hədəfə alırdı. Bir daha bəyan edirik ki, baş vermiş təxribat, qarşıdurma və itkilərə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bir daha kütləvi informasiya vasitələrini və sosial media istifadəçilərini qarşı tərəfin dezinformasiyasını tirajlamamağa, eyni zamanda Müdafiə Nazirliyinin rəsmi məlumatlarına istinad etməyi çağırırıq. Yaranmış vəziyyətlə bağlı əlavə məlumat ictimaiyyətə çatdırılacaq. Diqqətinizə görə sağ olun.